yüzündə gülüş gəzdirən, uşaqdan tutmuş, böyüyədək hər kəsin ürəyinə yol tapmış, sevimlisinə çevrilmiş. Amma bütün bunlara baxmayaraq, ağır həyat hekayəsi yaşamış, acı taliyə malik, aktyor. 16 may 1950-ci ildə Əli Bayramlıda doğulmuş, bir çox mükafatlara layiq görülmüş xalq artisti, prezident təqaüdçüsü Arif Əlioğlu Quliyev həyat, sevgi və gözyaşlarında. Dövlətimizin xalq artisti Arif müəllim Quliyev, xoş gördük sizi həyat, sevgi və gözyaşları telelayihəsində. Çox sağ ol, minnətdaram. Hər vaxtınız, necə deyərlər, Allahın qisməti ilə mənalı, dəyərli və xoş olsun. Və bizə tamaşa edən televiziya tamaşaçılarını salamlayıram. Və çox sağ olun ki, məni də aramışsınız, axtarmışsınız və dəvət eləmişsiniz. Həyat, sevgi və göz yaşlarına. Uşaqlıq xatirələrinizdən istəyirəm başlayaq söhbətimizi. Uşaqlıq xatirələriniz bir qara paltarlı qadın, bir parça peçeniya, internat məktəbinin qapıları, uşaq evinin divarları. Bax, bütün bunlardan başlayır desəm, məncə yanılmaram. Necə xatırlayırsınız uşaqlığınızı? Ümumiyyətlə, siz özünüzü dərk eləyəndə artıq neçə yaşınız var idi? Ümumiyyətlə, mən Günəy xanım, sizin verilişinizin adı o qədər dəyərli, o qədər mənalı, o qədər intellektual səviyyəlidir ki, hər adam bəlkə də həyatın nə olmasını başa düşmür. Amma həyatı yaşamaq, görmək, sevmək, və göz yaşları. Deməli, həyat özü sənə verilən bir vaxt meyyarıdır. Həyat, yəni sən dünyaya gəlirsən, göz açırsan, sevilirsən, sevirsən, böyüyürsən və nəhayət onun sonu gəlir. Görürsünmü? Həyat, sevgi və göz yaşları. Göz yaşları onda, yəni, sən artıq dünyadan gedən vaxtı dostların, yaxınların göz yaşlarına qərq olur. Yəni, sənə verilən vaxt, həyat, Allahın qismət etdiyi ömür, o insan üçün yaşam meyyarı olduğu qədər onun içərisində hər şey var. Mən tərcüməyi halımı yazanda Tofiq Abdin kitab yazırdı mənim haqqımda. Yazdı ki, başqalarına bənzəməyən bir həyat yaşamış Arif Quliyevin tərcüməyi halında bəzi qrafalar boş qalır. Yazırlar ki, harada anadan olur, adı, soyadı, atası və hardan olduğu. Deyir, mən onun haqqında yazı yazanda olan heç birini o deyə bilmədi. Çünki mənim həyatımın başlanğıcı o qədər mənə elə gəlir ki, mən hiss eləməmişəm, çox acı başlayıb. Yəni, uşaq evinə məni qoyublar, 3 yaşım olardı. Mənə elə gəlir. Çünki əgər mən dərk elədimsə, hardayam, ora mənim yadımda qalıbsa, deməli, təxminən 3 yaş olar. Yaşlı bir qadın idi çarşabda, gətirdi məni Mərdəkəndə 17 nömrəli uşaq evinin qabağına qoydu və dedi, gedirəm, peçeni alıb, gəlim. Və o vaxtdan o qadın çıxdı, getdi, mən orada qaldım, mənim yadımda deyil və oradan çıxan saat 8-də, axşam 8-də oranın müdürü çıxırmış oradan, görüb ki, bir nəfər uşaq ağlayır. Deyirsən, səni kim gətirib bura, bilmirəm. Haradan gəlmişsən, bilmirəm və müəlliməni çağırdı, mənə apardılar içəri. Çörək verdilər, məni orada saxladılar.
Bu mənim həyatımın başlanğıcı budur. Arif müəllim, bəs nə bildi sizin adınız məhz Arifdir? Yoxsa adınızı da, soyadınızı da o uşaq evində verdilər sizə? Ümumiyyətlə, bilirsiniz, mən oradan sonra 2-3 uşaq evində olmuşam. Oran bağlanıb təmirə və mən nə vaxtdan hiss elədim. İnternat məktəbində bizi piyanerə keçirirdilər. Piyanerə keçirəndə hamını, adını, familiyasını deyirlər, o qalstığa bağlayırdılar onun boğazına. Mənim adım gələndə dedi, Arif, sən hələ gözlə. Hamını keçirdilər, dedi, sən deyən bir qırağda gözlə. Hamını keçirdilər piyanerə, qalstığa bağladılar və mən başladım, təbii ki, mən pis oldum ki, niyə onları keçirdilər, məni keçirtmədilər. Və hamını təbrik elədilər, sonra müəllim gördü ki, mən dayanıb qırağda göz yaşı axıdıram, ağlayıram. Dedi, gəl bura, sənə başa salım, niyə görə səni biz komsomola hələ keçirə bilmədik? Dedim, niyə? Dedi, bax, sənin adın var. Burada soyadın, atoğun adı yoxdur. Doğum yerində yazılmıyım. Mən başladım laf ağlamağa, biraz pis oldum. Yahya müəllim dedi ki, mən öz familiyamı verirəm sənə. Dedi, sənin familiyon olsun Quliyev. Arif Quliyev, atamın da adı Əlidir, qoy Əli sənə kömək olsun. Və yazdım, məni keçdilər, yəni piyanerə və mən çox sevindim. Sevindim ona görə ki, mən də qoşuldum o uşaqlara. O müəllimləri mən həmişə özümə ana ata bilmişəm. Çünki onlar məni geyindiriblər, onlar məni əzizləyiblər. Elə vaxtlar olurdu ki, təsəvvür edin, uşaqların yanına valideynlər gəlirdi də orada. Hamını əzizləyən, qucaqlayan, əmidən, dayıdan, birinin anası olurdu, atası olmurdu, birinin bibisi gəlirdi, birinin xalı, uzaq. Yeganə adam idim o 70 uşağın arasındakı. Bizim mənim yanıma heç kəs gəlmir. Mən pəncərənin arxasında yanırdım və valideynləri, qovumları, onlara verdiyi şeyləri, ötürdükləri, yedirdikləri o mənzərəyə baxanda mən bilmirdim nə edim, pəncərə dağılırlar. Gəl o pəncərənin arxasından obursuna baxırdım. Gəl bu pəncərənin arxasından obursu onu qucaqlayan, o istiliyi ona verən xalası mı, anası mı, atasımı, yəni hamının hər şey yox idi orada. Hamının yarı-yarı idi. O Nusrət Kəsəmənin bir şeiri vardı bizim evdə. Biri vardı, biri yox. Sizdə heç biri yox idi? Məndə isə heç biri yoxdur. Amma onlarda mən sevinirdim ki, onların yanına gələnlər olur və fikirləşirdim, niyə belə? Bəlkə də Allahın taleyidir. Talihdən qaçma olmaz və orada olan o mənzərəni elə ən dəhşətlisi mən bir dəfə çox danışmaq istəmirəm mən bir şeylərdən. Danışın, Arif müəllim, içinizi boşaldın. Ən unudulmaz bir şey var idi məndə.
Mingəçevirdə mən əskəriyə gedirdim. Kollektiv məni yola saldı. Kollektiv məni yola saldı və 7-8 nəfər aktyor idi. Orada aktrisalar, aktyorlar vardı. Yadımdadır Elmira xanım, sonra yadımdadır teatrın direktoru Quliyev idi, Hüseyin Quliyev. 7-8 nəfərdir, mən də kiçik bir torbam vardı, torbamda bir dənə konserva vardı, iki dilim. İnsan yeni səhərə açılır, yeni sabahı görür, yeni işıq görür.
olurmu? Valideynlərinizi qınıyasız. Və həyatda bu qədər bərkə, boşa, çətinliyə, enişə, yoxuşa düşdüyünüz üçün bir çətinə düşəndə onları qınıyasız ki, sizə görə oldu. Yo, mən bilirsiniz mi, istəmirəm onları qınıyam. Onlar məni ki, bu dünyaya gətiriblər. Allah onlara rəhmət eləsin, əgər ölüblərsə. Biz uşaq evinə düşməyin üç cürə məqamı var. Üç cürə. Valideynlər rəhmətə gedir, uşaq evinə qoyurlar. Valideynlər ayrılır, uşağa baxan olmur, uşaq evinə qoyurlar. Bir də ki, indi açıq danışmaq lazımdır. Təsadüfin bir nigahdan olan bir uşağı evdə qəbul eləmək istəmirlər gənclər. O uşağı məcbur olurlar, uşaq evinə qoyurlar. Siz hansının qurbanı olmuşsunuz? Heç olmasa bunu bilirsiniz. Mən bilmirəm hansının qurbanı olmuşam. Amma qurbanı olduğum Allah mənə əl uzadı. Onun yerdə olan, yerdəki əməli salih insanları mənə rast gəlib. Biri texnikuma qəbul elətdirir, biri insta qəbul elətdirir, biri işə götürdü. Hər məqamda, ona görə mən bir şey yazmışdım. Yaxşı adamların başına dönün. Peyğəmbər sayaqdır yaxşı adamlar. Fırtınalar, qasırğalar içində həmişə oyaqdır yaxşı adamlar. Baxıb gülümsəyər özünü öysən, sənə lağ eləməz köhnə də geysən. Gecənin nə vaxtı qapsın döysən, həmişə oyaqdır yaxşı adamlar. Allah yaxşılara min zinət vurdu. Haqqı da yaxşıların üstündə qurdu. Evlərə işıqdır, qəlblərə nurdur. Həmişə ayandır yaxşı adamlar. Arif müəllim, mənə bilirsiniz nə maraqlıdır. Deyirlər ki, uşaqlar heç vaxt öz valideynlərini özləri seçə bilməzlər. Yəni, bu, onların əlində deyil. Sizə taleh belə bir şansı versəydi ki, valideynlərinizi özün seç. Kimləri seçərdiniz özünüzə valideyn? Bax, o atanızı, ananızı kim olaraq görərdiniz? Hansı şəkildə görərdiniz? Onu hansı obrazda görərdiniz? Seçim bizə məxsus olmadığına görə. Mən heç bu suala cavab verə bilmərəm. Nə qismət olubsa, o mənə aiddir. Mən istəyərdim ki, məsələn, valideynlərim olsun, təki olsun. Demək olmaz ki, o nəçi olsun, kim olsun, vəzifədə olsun, adi adam olsun, təki olsun. Mən qocalar evinə gedib gəlirəm. Var qocalar. Gənclər tərəfindən atılırlar. Bəziləri onları axtarır, bəziləri isə onlardan cana doyur. Mən gedəndə orada yaşlı insanları gördüm. Evladlar onları kağız düzəldib, xəstəli adı ilə ora qoyublar. Və mən də onların qabağında diz çökür. Deyirdim, ay Allah,
atanı kucaklayırdım. Ay ata, ay ana. Ben sizi gece gündüz aktarmışam. Ama sizi canlı, imkanı olan, canlı, nefesi olan, olmayan, bilmiyorum. Niye göre sizi bak buna koyuyorlar? Niye onlar sizden doyumlar? Valideğinden doyma olmaz. Hiç vakit. Dir o solmuş, saralmış bir dağ kimidi. Beli de bükülüp yumak kimidi. Çetine düştüm mü onu anıram. Anıram, sanıram, kanatlanıram. O benim arkamda bir dağ kimidi. Yani validen hem şey lazımdı. Ama ben yine de onu demek istiyorum ki bu benim kısmetim ve göreceğimdi. Bir de toyda ben tamadaydım. Toy aparırdım. Bir cavan oğlan yakınlaştı dedi ki biz arım benim. Ana hakkında, ana hakkında bir muğam haişirem. Dedim baş üsteydi. Yarım saat geçti yine yaş. Ay arif benim. Mesela ki ben dedim ana hakkında bir muğam. Dedim görürsen nöbeti de bu dakika sen o siparişini. Bir saatte geçti ben onu emel eleyebilmirdim. Yakınlaştı bana, harbi ben, gel kırağa. Geldim faiyeye. Dedim bana, haiş eyledim senden. Ana mukamı, ben anamı yitirmişim. Dedim, neçe yaşım var? Dedi, 40 yaş. Neçe ildi yitirmişsin? Dedi, 10 ildi. Dedim, ben yazık neyim? Ben onu hiç görmem. Aziz anam, şirin sözlü anam, kalbin kübre yeşkin solmaz bahar. Dedim senin kısmetin. Sen sevin ki onu o kadar görmüşsen, hissedemişsen. Onun laylasına kulak asmışsan, onun elini başına çekmeyene sen sevinmişsin. Ona göre fikir eleme. Geldim o mukamı seslendirdim onun için. Arif Melim. Əsgərlikdən danışdınız, əsgərliyə getdiniz. Təbii. Qayıtdınız, gəldiniz. Aktyor kimi çalışdınız, fəaliyyət göstərdiniz. İllər ötdü, keçdi və məqam yetişdi ki, Arif Quliyev sevməli idi. Elə bir çağı yetişirdi ki, evlənməli idi. Özü oğul uşaq sahibi olmalı idi. Ümumiyyətlə, o məqam xatirinizdə necədir? İlk sevginiz elə xanımınız oldu, deyəsən Güzar xanım oldu. Bən. Tanışlığınız, ümumiyyətlə o dövr necə yaşadınız, o sizi necə anasız, atasız. Çünki indi gənclərimiz var ki, oğlanla tanış eləyək səni, deyir, anası kimdir, atası harada işləyir, oğlan özü hansı vəzifənin sahibidir. Birinci anadan, atadan başlayır sorğu-sual. Yəni Güzar xanım çox sizi belə sorğu-sual eləmədi. Ümumiyyətlə, mən deyirdim ki, nə qismətim olacaq odur. Mən Mingəçevirdə olanda, onda mən orada işləyirdim teatrda. Mən buradan o kollektivi salamlayıram. Yəni, bu yaxında o teatr kollektivin 50 yaşı tamam oldu. Orada mən bir qızı sevirdim. Orada... Aktrisaydı. Yox. Tekstilli kombinatda işləyirdi. Mən onu sevdim və nəsə anası atası onu mənə vermədilər. Dedilər ki, yetim oğlandır. Nəsə belə də tutmadı orada.
Sonra askerliğe gittim, geldim. Ben tıp teknikumunda konsertteydim. Konsert verirdim. Zalda hamı gülürdü, hamı bakırdı, el çalırdı. Bir gelin oturmuş, kız oturmuştu. Konserti təşkil edən müəllimənin yanında. Mən onu yazımda saxladım ki, onu arasam. Gözümü açırdım ki, hamı gülür, bir dənə o gülmür. Az az gülümsəmək kimi belə də. Və qutarandan sonra müəllimə kimi təşkil eləmişdi konserti. Orada biletin pullarını, zədi nəsə də bizim administratora verəndə mən yanaşdım ona, dedim, o kimdir? Sizin yanınızda oturan. Dedi, Gülzar adında bir kızdı. Türkanlandılar. Neyse başladım bunu gelip gitmeye oraya. Tanış oldum. Tanış oldum. 1977 ilde ben hayat kurmuşum. He, tanış oldum onunla. Ve razılaştık. Ahı ben oraya adam kimse gitmeli. Hiç kimse yoktu bende. Valideyn yok, hiç kimse yok. Kolektifimiz, tiyatrımızın kolektifi. Hacı Baba müəllim, Siyavuş müəllim, Nesibe Hanım, Eldəniz Zeynalov. Sonra bir gene kimse vardı. 4-5 nəfər Pirallahiye getdiler. Pirmayıs kesebesinde onlar olurdular. Getdiler elçiliğe. Ha, bu böyle elçinin her girende eve onlar gördüler ki benim afişim var orada. Demek o kızın kardeşi Pirallah kesebesinde medeniyet evinde olan konsertimin afişasını konsertten sonra götürüp getirip vurup evlerine. Onlar razılıkla sonra dediler ki o niye çölde kalıp o da bizim balamızdı. Anası atası dedi, o da bizim balamızdı. Koy gelsin içeri. Ben de girdim içeri. ...74. ilin yeni ilinde akşam ben çıkış eləmişdim. Azerbaycan televizyasında yeni ilde o günün səhərisindən başlamışlar bir azmaz. Tanınır kız artık. He. Ve ben inanın ki toyu da eləməyə gerek imkan ola. Böyle. Ben gittim Qəbələyə, Qastrola. Oranın Allah rahmet eylesin ölenlerde Niyaz Kerimov var idi, oranın birinci katibi. Gittim onun yanına, o beni tanıdı, kabul eledi. Dedim, ben toy eləyəcəm özümün. İmkanım yoktu. Gelmişim kolektifden, sizin rayonda çıkış edeyim. Ve inanmam ki siz bana icazı vereceksiniz. 30 təsərrüfata tapşırdı, kolxoz savxoza. Ki Arif Quliyev gelip kolektifiyle konsert verecek. Hatta dedi ki, istiyorsan ben ne lazım diye halledeyim, kolektifler sana kömek ederler. Git. Dedim yok. Ben yalnız çıkış edeceğim. 30 gün çıkış ederdim orada. Öz satira tiyatrım var idi. Ve oradan yıkdığımla ben geldim, toy eledim. Allah ona rahmet eylesin. Yani Ağa İsmail müəllim orada toyumda tam adıydı. Toyunuzu hatırlayırsınız Arif Mermi, ha? Necə keçdi toyunuz? Toyu da böyle tanıdığım insanları davet eləmişdim. Heç kəs tanımırdı. Bir var qovm əqrəbə ola gələ, toyum mənim cızbızda, bizim Yasamalda cızbız var. Bir də ki, Balaxanında oldu. Yani orada Eldəniz müəllimdə elə tamadalıq edirdi. Tanıdığım, bildiğim aktörler var idi orada. Hamısı iştirak edirdiler. Yani normal keçdi, yaxşı. Ve 77. ildən
hayatımı kurmuşum. Bu iller ərzində üç evladımız var. Biri rəhmətə getdi. İkinci oğlum rejissordur, yəni indi işləmir hələ. Günel ərdədir. Bir uşağı var kızımın. Oğlumun da ki üç uşağı var. Arif'in de bu yakında büyük nevemin 15 yaşı tamamlamış. İnsan elə bir varlıqdır ki, o nə vaxtsa öz həyatında yaşadığı əksiklikləri, çatışmayan cəhətləri özü öz qarşısına məqsəd qoyur. Özünə vəzifə bilir ki, gələcəkdə mənim bu çatışmamazlıqlarımdan övladlarım əziyyət çəkməyəcək. Mən məsələn bunu elə eləyəcəm ki, onun çatışmayan bir şey olmasın. O anasızlığın, atasızlığın nə olmağını bilməsin. İnsan elə bir varlıqdır. Siz özünüz necə valideyn oldunuz Arif müəllim uşaqlarınıza qarşı? Onu mən, biz hər adam özü haqqında deyə bilər ki, mən yaxşı valideyn olmuşam. Nə bilim, mən elə şey, insan elədiyini deməz birinci. Amma çalışmışam ki, bir ata kimi öz atalıq borcumu yerinə getirim. Anası da, onların uşaqlarının atası da. Ümumiyyətlə, bilirsinizmi, həyat özü gərək özü bayaq dedim məktəbdir və bu məktəb təcrübə məktəbidir. Maksim Qorkinin bir əsəri var. Həyat universitetləri. O, harada işləyibsə, harada çalışıbsa, harada imkan tapıb evinə çörək qazandığı yer olubsa, oranı işlədiyi, gəmidə işləyib, qatarda işləyib, zavodda işləyib, hər yeri özünə bir məktəb bilib. Ona görə də deyir ki, mən hər yerdən nəsə götürə-götürə o nəsələri həyatımda özüm üçün ibrətə çevirmişəm. Yəni, zəhmətə alışandan sonra zəhmətin nə olduğunu bilmişəm. Əməyin nə olduğunu və mən də özüm elə bilirəm ki, özüm ortaya çıxmışam da, öz əziyyətim, zəhmətim və ancaq o yaxşı insanların köməyində. Arif müəllim. Və çalışmışam ki, həmişə çalışmışam ki, evladlar da zəhmətə alışsınlar. Həyatın nə olduğunu dərk eləsinlər. Və həyat özü insanı sınağa çəkir. Qoy bərkə boşa çıxsınlar, möhkəm olsunlar, yaxşı olsunlar. Arif müəllim, bəlkə də işlərinizin çoxluğundan, bəlkə də istəmişsiniz ki, o özünüz zamanında, uşaqlıq illərində görmədiyiniz o ailənizin istəmişsiniz ki, ruzisi, bərəkəti çox olsun, ehtiyacları az olsun deyə özünüzü vurmuşsunuz işə, bəlkə də bir boşluq müəyyən vaxtı yaranıb. Çünki siz özünüz də etiraf eləmişsiniz ki, mən evladlarıma elə də çox zaman ayıra bilmədim. Mən bunu özümə bağışlaya bilmirəm ki, mən kaş onlara çox zaman ayırardım. Həyat bəs bunun, belə deyim də, bədəlini sizə ödətdimi? Bunun acısını sizdən çıxartdımı? Mən elə gəl çıxardı, Fəridlə çıxardı. Ümumiyyətlə, mən yenə onu hər şeyi qismətə bağlayıram da indi. Talihi kiminin talihi var, harada sona çatır. Var. Vardan qaçmaq qeyri-mümkündür. Yazıdan, alın yazısından,
gayri mümkünsüz mümkün olan mümkünlüğü hayata keçməli olan məqamları bəzən insan onlar qarşısında acizdir. Mən düzdür, indi Fərid bir günahın şey, nəsə də tamah ucundanmı, nədənsə bunlar üçü dördü bir hadisə törətdilər, bir insanı məhv elədilər, böyük günaha batdılar. Mən onlardan əvvəl həmişə o insanı düşünmüşəm. Həmişə Fəridlə dostları bir günah işlədib bir nəfərə qəsd ediblər. Mən həmişə Farizi yad eləmişəm. Onun qəbrinin üstündə birinci gedib, sonra oğlumun qəbrinin üstündə gedmişəm. Farizin valideynləri ilə necə oldu? Bir üzrxahlıq mı deyim, bir... İndi bilirsinizmi, mən... Bir o günahı yumaq mı deyim, valla sözü yox, də... Yox, Allah rəhmət eləsin, yaxşı da oğlan idi. Necə bu uşaqların bir-bir münasibətindən nəsə olmuşdu, o da açılmadı doğrudan da. Tamah üstə, pul üstə, bilmədim heç nəyə görə oldu bir-birinin arasında. Yəni dediyim şeydi ki, bu da alın yaz. Amma o heç vaxt ana laylası eşitmədi. Ata deyib, dağ kimi sığınacağı olmadı. Nə dərdini deyəcək bacısı, nə də güvənəcək qardaşı oldu. Nəinki olduğu məkanı, günü, saatı, hətta adı və soyadından da xəbərsizdi o. Kim bilir, qəlbimin ağrısını kim bilir, həsrətin yanğısını kim bilir. Həyat ona qarşı çox amansız davranıb. Uşaqlığı internat evinin soyuq divarları arasında keçib. Qapıya dikilən gözlər, pəncərədən boylanan həsrət dolu baxışlar qəhrəmanımızın qalaq-qalaq xatirələrində.
kəlmələrini eşitməyib. Əslində, Arif Quliyevin hekayəsindən söz açmaq çox çətindir. Kəlmələr yetərsizdir. Amma yaşadığı heç bir acı, heç bir çətinlik onun həyat sevgisini əlindən ala bilməyib. Şəfqət, mərhəmət kimi yüksək ali hisslərdən məhrum olmayıb. Yüzlərlə, minlərlə tamaşaçı üzündə gülüş yaratmaqla yanaşı, internat evlərinə yardım da edib. Azərbaycanda elə bir internat məktəbi yoxdur ki, Arif Quliyev orada təmənnasız çıxış etməsin. Həyatdan aldığı bütün yaraları mərhəməti ilə sarmağa çalışıb. Kim bilir, bəlkə də elə bu səbəbdən həyat onu mükafatlandırıb. Valideyn qayğısından, ailə sevgisindən məhrum olsa da, minlərlə tamaşaçı rəhbəti, tamaşaçı sevgisi qazanıb. Mənəmi, ay dədə, miriş! Nə böyük olan olmuşsan, maşallah! Böyük şöhrət və sevgi qazanan Arif Quliyev həyatdan daha bir ağır zərbə alır. Bu dəfə o, oğlunun itkisi ilə baş-başa qalır. Beləcə, sevilən aktyorumuz, xalq artisti Arif Quliyevin sevgi ilə kədərini birləşdirən ömür yoluna birlikdə nəzər salmağa çalışdıq. Arif müəllim, adətən belə olur da, valideynlər uşaqlarını sevirlər. Amma ürəklərində onlara böyük sevgiləri olmasına rəğmən bunu tam göstərə bilmirlər. Nə bilim, vaxtında öpüb, sığallayıb, bağrına basıb. Nəsə bu sevgilərini üzdə çox da bir üzə verə bilmirlər valideynlər. Siz, Allah rəhmət eləsin, Fəridə ürəyinizdə demək istədiyiniz, lakin heç vaxt ona deyə bilmədiyiniz sözləriniz qalıb bugünə kimi? Yox, sözlərim qalmayıb. Arzunuz onunla bağlı, bəs arzunuz? Təbii ki, hər bir valideyn istəyir ki, öz evladı xoşbaxt olsun, yaxşı gələcək olsun, bir işdə işləsin, bir ali məktəbi qutarsın. Yəni, oxuyurdu, yarım çıxaldı. Tansı, deyir, səndən hərəkət, məndən bərəkət. Gərək bir az da insanın özündə də o həvəs ola, o şey ola. Yəni, O, elə uşaqlarla idi ki, məsələn, şuluq-muluq uşaqlar, amma yaxşı idi, xasiyyəti də yaxşı idi. Bir az o uşaqlara uydu elədi, bir az sözə baxmırdı, amma biz çox bacarıqlı, cəld, işgüzar belə bir evlad idi. Toy oldu? Hə, toy oldu. Toyunu gördünüz. Qəşəng toy oldu, hələ. Çox qəşən yana. Arif mənim, gəlirmi yuxularınıza arada? Nə deyir, ümumiyyətlə, atabala yuxularda nə danışırsınız? Giləyli mi getdi sizdən, yoxsa siz ondan narahatsınız? Bax, yuxularda görüşürsünüzmü, atabala nə danışırsınız ümumiyyətlə? Mən düzü desəm, valla, bizim qondarma olar ki, mən yuxuda görəm, danışıram. Mən həmişə təbiiliyi sevirəm. Təbii olan sözü, təbii olan hərəkəti. Bir-iki dəfə o vaxtlar olub ki, yuxuda görmüşəm. Düz insan hərdən elə bir ki, istəyir ki, desin ki, mən özüm belə götürəndə fikirləşirdim ki, indi bu mənim böyük oğlumdur, ata olmayıb, ana olmayıb, nəsə, əmi dayı olmayıb. Fikirləşirdim, o mənim elə Arxam olar, mənə dayaq duran bir insan kimi, böyük oğlum kimi, amma o deyir,
sen saydığını say gör. Feley de sayır. Ne ne mene ile gelir ki bazen bir insanın özü özüne elediğini el yığılsa eleyebilmez. Şimdi o uşaklarla o kadar yakın olup, o kadar kaynayıp karışıp Allah hamının canını sağ eylesin, kalanlara can sağlığı, ölenlere Allah rahmet eylesin. Mesela bu da onun talihinin, yaşamının bir hissesidir. Onu hiç vakti yani unutmak da olmuyor çünkü evlattı. Yani silip atma olmuyor elbette. Ve bazen bir özümüzde değişikliği hissediyoruz, değişiliriz. Ama ben öyle bilirim ki ben neyse varam, öyle de kalmışam. Çünkü değişilmeyle imkan da görmemişim. Çünkü ben öyle bir senete sahip oldum ki o uşaklıkta gördüğüm o ağır, eziyetli, pis günleri yani onun mukabilinde dedim öyle bir senet seçeceğim ki insanların yüreğini açayım. Onları bir onları güldürürüm, üzerine tebessüm getiririm. Nusret Kesemel'in bir şiiri var deyin. İncimesin koy polisler, oğru olmak istiyorum. İnsanların arasından hebislerin, pislikleri, kinlileri, ara vuranları oğurlamak istiyorum. Ben de insanların yüreğinde olan gemi kederi hemşe oğurlamak istiyorum. Ve Allah'ın kısmetidir ki Allah bana öyle bir senet nasip eledi ki ben öz senetimle insanlar dertten, gemden uzak eleyerek onların yüreğini açmak, onların yüzüne tebessüm getirmek gibi bir şerefe nail oldum. Salam, salam! Arif müəllim, çok sağ olun, teşekkür ederim size səmimiyyətiniz için. Bütün o hayatınızı böyle axıcılığıyla necə var o kadar güzel, derinden olduğu kimi danıştınız ki, mən hətta bəzən özümü unudub, özümü sizin hayat hekayenizin içinde de təsəvvür edə bilirdim. Hayatınızdan danıştınız, sevginizden danıştınız, gözyaşlarınızda özünüzden bir ixtiyar olarak axdı. Ama mən arzu edirəm ki, bundan sonra sizin güzel mavi gözleriniz heç vaxt yaş görməsin. Görsə belə ancaq sevincdən, daha sonra xoşbəxtlikdən, şadyanalıqdan olan gözyaşları süzülsün üzünüzdən. Təşəkkür edirəm gəldiyiniz üçün. Təşəkkür edirəm bütün yaşadıklarınızı, yaşananlarını birebir olduğu kimi bizden paylaştığınız için. Hem de bir üstün, ümumiyyətlə, aktörleri, yani aktörleri, musiqiçiləri, nəğməkarları, yani tamaşaçıların, onlar həmin insanların hayatını el iç kimi bilirlər, həqiqətən. Ve bu ona getirip çıxarır ki, biz həmişə nümunəvi olmalıyız. Hərəkətlərimizdə, işimizdə. Həm də ki, insanlar da bilməlidir, itki ola bilər, itiririk. Amma həyat davam edir. Zəlimxan Yaqubun bir şiiri var. Bir göy yeri, yer göyü dağ, dağı sevdi. Tanrı naxış vırdı, naqqaşı sevdi. Göz göze boylandı, kaş kaşı sevdi. Ay cemaat, biz niye sevmeyek birbirimizi? Çemenler çöllere halı serirse, halı da alıya sarı çekirse, arı çiçeklerden balı çekirse, ay cemaat, biz niye sevmeyek birbirimizi? Çeşmeler sellenip tökülür çaya, ulduzlar sayrışıp göz vurur aya. Sevenler hay salır bütün dünyaya. Ay cemaat, biz niye sevmeyek birbirimizi? Alışaq, yanaq, sevək, sevilək. Ve bir şehirde güzel bir deyim var. Yaşamaq yanmaqdır,
yanasan gerek. Hayatın manası yalnız ondadır. Şam eğer yanmırsa yaşamır demek. Onun da yaşamağı yanmağındadır. Yani birbirimiz için alışaq, yanaq, can deyip can eşidək. Teşekkür ederiz size. Sağ olun.